Abşeron rayonu Masazır qəsəbəsindəki mağazalardan oğurluq edən dəstə yaxalanıb. Belə ki, 3 tanış yoldan keçərkən oğurluq etmək qərarına gəliblər və nəticədə mağazalara daxil olaraq öz niyyətlərini həyata keçiriblər. Oğurluqda təqsirli bilinən dəstə üzvləri 25 yaşlı Mahir Rızayev, 35 yaşlı Sərdar Talıbov və 36 yaşlı Samir Kərimov polisin keçirdiyi əməliyyat axtarış tədbirləri ilə saxlanılıblar. Saxlanılan şəxslərin üzərinə baxış keçirilən zaman narkotik vasitə də aşkar olunaraq götürülüb. Şunlar Masazır qəsəbəsində icara işlətdiyi Əzər mağazasının pəncərəsinin dəmir barmağını sındırmaqla qanunsuz içəri daxil olub, mağazadan 3145 manat dəyərində müxtəlif növ ərzaq mallarını uğurlamışlar. Həmin şəxslər tutularkən onların hər üçün üzərində şəxsi istilat miqdarından artıq miqdarda narkotik vasitə olan heroin aşkar edilərək götürülmüşdür. Masazırdan dükana girmişik. Sigar getirmişik, reproduk edilmişik. Sonra bağmışıq, satmışıq. Harada Zoratda. Nə qədər bu vatamız? 220 man. Üçümüz bir yerdə olmuşuq, girmişik, getirmişik sigar etcədə olub. Bələd oradan 220 man tutmuşuq, üç nəfərə. Burada bölünü bayanımızı qutar edib. İstintaq ifadələri zamanı saxlanılan şəxslər hadisəni spirtli içkinin təsiri altında olaraq törədib sonradan peşmançılıq çəkdiklərini bildirsələr də, lakin bu onların birinci məhkumluğu olmayacaq. Nə içkili olmuşdu, bilməmişdi də, bir səhv eləmişim. Başqa səhvimizi başa düşürük. Yəqin ki, bundan sonra belə bir şey olmasın. Dostların tanışı olan Samir Kərimov isə baş verən oğurluq faktında yalnız sürücü qismində çıxış etdiyini bildirsə də, lakin onun bu ifadəsi istintaqın gedişi zamanı araşdırılıb hüquqi qiymətini tapacaq. Onu aparmışam evlərinə, özüm gelmişəm, kubin qabatdı qəsəbiyə, 10 manat vermişəm, tanımadım şəxsdən, bir balaca püküm, bir barılmalı. Heroin attı narkotik, alıb, qəbul eləmi istəyərkən məni polis işçiləri yaxaladı. Faktla bağlı cinayət işi açılıb, saxlanılan oğru dəstənin digər oğurluqlarda da əlinin olub olmaması araşdırılır.